Damla Keramet Böyükçülə müsahibə verib. Hamınız bu müsahibəni izləmisiniz. Deputatlara şair deyir, qəzəlxan deyir. Öz işidir, özü bilər. Bu Azərbaycan xalqının, belə deyək də, şov biznesinin hansı səviyyədə olduğunu göstərir. Şov biznes əhli hamısına aid eləməsəm də bir çoxları yataqdan xalq artisti adına yüksəlirlər. Damla da bu sıralardadır. Damla deyir ki, mən heç bir nazirlə, heç bir məmurla ilişki qurmamışam və onlar da mənə tamah salmayıblar. Damla gözünün içinə qədər yalan danışır. Çünki ona görə yalan danışır ki, Allahşükür Paşazadə ilə şəxsən yaxın əlaqədə olublar. Sonra Allahşükür Paşazadəni atıb gedib Naxçıvana Vasif Talıbovun oğlu Rıza Talıbovla yaxın ilişkidə olublar. O qədər yaxın olublar ki, bunların plus 18 videosunu yayıb. Kim? Həcü Allahşükür Paşazadə. Bəli, indi Damla damızdıra damızdıra gedir. Bizim neyimiz lazım kimə damızdırır? Amma heç olmasa elədiyi şeyləri boynundan atmasın. Məsələ budur. Axı sən Allahşükür Paşazadə ilə, Rıza Talıbovla, indi bilmirəm hansı loxu tapmısan onunla ilişkidə olan adamsan. Sən bir ünlüləri İlham Əliyevi tərifləyirsən, ona görə ki, sənə xalq artisti ya əməkdar artist versinlər. Damla, bir yerlərdə təkrar elədim. Sən ancaq çerez pastel xalq artisti olacaqsan. Bəli, bunun röyası da elənsin üçün olub, Aygün Kazımovası da elənsin üçün olub və digərləri və sairləri. Şov biznesin bu günə düşməsində səbəb məhz Azərbaycan hakimiyyətidir. Çünki sizin kimi ağızdan hamilə qalanları, fahişələri gətirdilər, qoydular şov biznesə. Şov biznesdə birləri ancaq xalqı pozmaqla məşğuldur. Kimin əks sübutu varsa gətirsin qoysun ortaya ki, Orxan Ağayev bu belə deyil, belədir. Damla, sən 3 manatlıq olmuşsan. Yəni vağzalda 28-də əvvəl 3 manatlıqlar dayanırdı. Divarın qabağına ayağını qalxızıb itlər kimi piş eləyənlər. Onlarla səni heç bir fərqin yoxdur. Çünki sən də eləsinə divara tik eləyib gələnlərdənsən. Aydın oldu mu sənə? Qaldı ki, sən İlham Əliyevin siyasətini dəstəkləyirsən, deməli sən diktatoru dəstəkləyirsən. Deməli İlham Əliyev bu xalqı əssə də olar, lijbi sən pul qazanasan. Tüpürüm sənin olmayan şərəfinə, əxlaqsız qadın.